Əziz həmvətənlər, bugün müzəffər Azərbaycan ordusu bir neçə yaşayış məntəqəsini işğaldan azad edibdir. Bu münasibətlə bütün Azərbaycan xalqını ürəkdən təbrik edirəm. İşğaldan azad edilmiş yaşayış məntəqələrinin adlarını sizin diqqətinizə çatdırmaq istərdim. Hadrut qəsəbəsi, Çaylı kəndi, Yuxarı Güzlək kəndi, Görəzilli kəndi, Qışlaq kəndi, Qaracalı kəndi, Əfəndilər kəndi, Süleymanlı kəndi, Sur kəndi. Bu kəndlərin və Hadrut qəsəbəsinin işğaldan azad edilməsi tarixi qələbəmizdir. Azərbaycan işğal altında olan torpaqları işğaldan azad edir. Demək olar ki, hər gün cəbhədən xoş xəbərlər gəlir. Hər gün bizim əskər və zabitlərimiz döyüş tapşırıqlarını şərəflə yerinə yetirirlər. Eyni zamanda strateji yüksəklikləri götürərək daha əlverişli mövqələrə sahib olurlar. Beləliklə, əməliyyat planı tam icra edilir. Əməliyyat planı müasir döyüş prinsiplərinə əsaslanır. Azərbaycan ordusu həm maddi texniki təchizat baxımından, eyni zamanda döyüş hazırlığı baxımından bugün döyüş meydanında tam üstünlüyə sahib olubdur. Bugün aparılan döyüşlərdə düşmənin hərbi texnikası böyük dərəcədə məhv edilmişdir və eyni zamanda xərbi qənimət götürülmüşdür. Bütövlükdə deyə bilərəm ki, sentyabrın 27-sindən bu günə qədər Ermənistan ordusuna çox böyük zərbə vuruldu. Mən sadəcə olaraq Azərbaycan ordusu tərəfindən məhv edilmiş və hərbi qənimət kimi götürülmüş Ermənistanın hərbi texnikasının siyahısını sizin diqqətinizə çatdırmaq istərdim. Ermənistanın itkiləri ilə əlaqədar məlumat verirəm. 16 komanda məntəqəsi məhv edildi. 196 tank məhv edildi. 38 BM-21 1 uraqan, 10 özü yeriyən artilleriya qurğusu, onlardan 8-i Akasiya, 2-si Qvazdika, 36 piyadaların döyüş maşını, 24 artilleriya batareyası, 2 REM və ya hava hücumuna qarşı müdafiə vasitəsi, 2 S-300 kompleksinin buraxıcı qurğusu, 25 ASA zenit raket kompleksi, 2 KUB zenit raket kompleksi, 4 repellent radiotexniki maniyyə vasitəsi, 136 top, 56 minatan, 1 TOS-1A sursatı, ot saçan sursatdır. 2 radiolokasiya stansiyası, 1 kalçuga anteni. Qənimət kimi götürülmüş hərbi texnika aşağıdakı kimidir. 18 tank, 4 top, 22 piyadaların döyüş maşını, 12 minatan, 4 UAZ maşını, 1 ekskavator, 27 İqla kompleksi, 1 ZİL maşını, 9 qaz maşını. Onu da bildirməliyəm ki, düşmənin əlində bir dənə də olsun Azərbaycan silahlı qüvvələrinə məhsus olan
hərbi texnika yoxdur. Düşmən öz xalqına nağıllar danışır, yalan danışır, faktları saxtalaşdırır, öz xalqını aldatmaq istəyir, beynəlxalq aləmini aldatmaq istəyir. Ki, güya onlar hücuma keçirlər, onlar bizim bəzi mövqələrimizi geri alıblar, hamısı yalandır. Döyüşlərin obyektiv müşahidə mənzərəsi var və istənilən hərbi mütəxəssis görə bilər ki, bugün Azərbaycan ordusu döyüş meydanında qələbə əldə edibdir. Azərbaycan ordusu öz üstünlüyünü göstərir. Azərbaycan əskər və zabiti yüksək mənəvi psixoloji keyfiyyətlər göstərir, mənəvi ruh göstərir. Çünki biz öz torpağımızla vuruşuruq, öz torpaqlarımızı azad edirik. Ermənistanın işğalçı əskərləri işğalçılardır. Döyüş gedən torpaq onların torpağı deyil. Onlar mövqələri qoyub qaçırlar. Baxmayaraq ki, 30 il ərzində təmas xətti boyunca və bir neçə xətt üzrə dərin eşelonlanmış müdafiə sistemi qurulub. Mühəndis istehkam qurğuları qurulub. Onları yarmaq, onları keçmək çox çətindir. Bəzi hallarda bəzi istehkamları keçmək üçün bizə bir neçə gün lazım olur. Eyni zamanda biz bütün işləri elə aparırıq ki, az itkilər verək. Ona görə bəzi hallarda müxtəlif istiqamətlər üzrə mövqələrimizdə möhkəmlənib, ondan sonra yeni əməliyyat üçün hazırlıq işləri də biz elə görürük ki, maksimum nəticə, minimum itki olsun. Bugün işğaldan azad edilmiş torpaqlarda Azərbaycan bayrağı dalğalanır. Bugün Azərbaycan əskərləri bizim işğal edilmiş torpaqlarda ermənilərin qazdıqları səngərlərdə keşik çəkir. Onlar bizim yox, biz onların səngərlərində, biz onların postlarında, biz onların tanklarında. İndi o qənimət kimi götürülmüş hərbi texnikadan biz istifadə edirik. 18 tank. Onların tankları onlara qarşı indi döyüş meydanında vuruşur. Budur Azərbaycan ordusunun üstünlüyü. Bizim üstünlüyümüz bugün açıq informasiya məkanında göstərilir, internetdə göstərilir. Necə dəqiq, sərrast atəşləri ilə düşmənin canlı texnikası məhv edilir. Düşmən panikadadır. Düşmən isterikaya qapılıb. Düşmən ölkənin rəhbərliyi tamamilə özünü itirmiş vəziyyətdədir. Müxtəlif ölkələrə, müxtəlif ölkələrin dövlət hökumət başçılarına müntəzəm olaraq zəng edir. Dəfələrlə, gündə bir neçə dəfə yardım istəyir, imdad diləyir, yalvarır, onların ayağının altına yıxılır, özünü alçaldır ki, gəlin bizi xilas edin. Onların xilasının yeganə yoludur ki, torpaqlarımızdan çıxsınlar. Biz dəfələrlə bunu demişik. Öz xoşunuzla çıxın bizim torpaqlarımızdan. BMT Təhlükəsizlik Şurasının qətnamələrini yerinə yetirin. Yoxsa peşman olacaqsınız. Hesab edirsiniz ki, Azərbaycan bu vəziyyətlə barışacaq, barışmayacaq. Dəfələrlə demişəm. Hesab edirdiniz ki, Azərbaycan xalqı bu təhqirlərlə barışacaq, barışmayacaq. Dəfələrlə demişəm. Amma bizim torpaqlarımızda oturub, bizim müqəddəs torpağımızı zəhərləyib, sonra da bizə qarşı iddia qaldırasan, görün, qudurğanlığın dərəcəsinə baxın. Biz onları yerinə oturtduq. Biz onlara onların yerini göstərdik. Biz onları elə qovuruq ki, onlar bu sprinti heç vaxt yaddan çıxarmayacaqlar. Bugün bütün cəbhə boyu döyüşlər gedir. Bütün istiqamətlər üzrə Azərbaycan
mövqelərini möhkəmləndirir və biz işğalçını, təcavüzkarı sülhə məcbur edirik. Bu əməliyyatın əsas məqsədi də odur. Biz onlara göstərdik ki, döyüş meydanında da, beynəlxalq müstəvidə də, siyasi meydanlarda da biz qalib gəlirik. Onlar bizim gücümüzü gördülər, bizim iradəmizi gördülər. Onlar gördülər ki, dünyada heç bir qüvvə bizi haqq yolumuzdan döndərə bilməz. Dünyada heç bir ölkə bizim iradəmizə təsir edə bilməz. Kimə istəyirsən yalvarırsan yalvar. Kimin ayağının altına yıxılırsan yıxıl. Kimin dabanlarını yalırsan yala. Heç kim bizə təsir edə bilməz. Biz haqq yolundayıq. Biz qalib gəlirik. Biz zəfər çalırıq və biz öz torpaqlarımızı geri alacağıq. Ərazi bütövlüyümüzü bərpa edəcəyik. Amma yenə də işğalçıya bəlkə də sonuncu dəfə şans veririk ki, çıxın bizim torpaqlarımızdan, çıxın, öhdəlik götürün, danışıqlara qayıdın, danışıqların formatına qayıdın. Yoxsa Ermənistanın baş naziri özünü nə hesab edir? Bizimlə bu tərzdə danışmaq mı olur? Olar. Onun yerini göstərdik biz. Qarabağ Ermənistanla Ermənistan deməklə Qarabağ Ermənistan heç vaxt olmayacaq. İndi görüm necə deyir Qarabağ Ermənistandır. Səsini belə çıxarda bilmir. İndi məcbur olub onların xarici işlər naziri Moskvaya gəlib danışıqlara gəlsin orada desin Qarabağ Ermənistandır. Əgər belə bir şey desə, heç bir danışıqlardan söhbət gedə bilməz. Mən də bunu demişəm. Heç kim də bizi məcbur edə bilməz. Deyirdi ki, biz kriminal dırnaqarası Dağlı Qarabağ Respublikasının quldur başçısı ilə danışıqlar aparmalıyıq. Heç vaxt biz buna razı ola bilmərik və heç vaxt bu olmayacaq. Ona görə dünən və sıraha gün baş vermiş siyasi müstəvidə hadisələr onu göstərir ki, Ermənistan rəhbərliyi nəhayət başından böyük zərbə alandan sonra dərk etməyə başladı ki, ancaq bizim şərtlərlə o oturub duracaq. Biz nə desək, o da olacaqdır. Şans veririk ki, danışıqlar yolu ilə, sülh yolu ilə torpağımızdan çıxsın. Onsuz da biz bu torpaqlara qayıdacağıq. Onsuz da biz ərazi bütövlüyümüzü bərpa edəcəyik. Bütün dünya bunu gördü. O cümlədən Ermənistan bunu gördü. Biz istəyirik ki, qan tökülməsin. Biz istəyirik ki, şəhidlər olmasın. Biz öz torpağımızı istəyirik. Çıxın, gedin bizim torpağımızda. Rədd olun bizim torpağımızda. Gedin öz ölkənizdə yaşayın. Amma bizim torpağımızı biz geri alacağıq. Ona görə bu tarixi şansı onlar qaçırmamalıdır. Bugün Moskvada keçiləcək görüş hesab edirəm ki, bir çox şeyləri aydınlıq gətirəcək. Onlar baza prinsiplərini qəbul etməlidirlər. Halbuki Paşinyan demişdi ki, onları o qəbul etmir. Demişdi ki, bir qarış torpaq Azərbaycana verməyəcəyəm. Və nə oldu bəs? Gəl, tut o işğal edilmiş torpaqları. Bəs verməyəcəkdi. Nə oldu verdi? Nə oldu qaçdı? İndi gedirsən, onun bunun dabanını yalıya yalıya, özünü alçalda alçalda, öz xalqını alçaldırsan, öz ölkəsini sıfıra bərabər eləmirsən. Verməyəcəkdi bu torpaqları. Kimdir səndən soruşan, verəcəksən, verməyəcək. Gətirdik, gəldik, götürdük. Vəssalam, da götürəcəyik. Nə qədər lazımdır. İstəsək artıqlaması ilə. Necə ki, iyul ayında götürə bilərdik. Və mən bunu demişdim. İyul ayında biz rahatlıqla Ermənistan ərazisində keçə bilərdik. Orada da torpaqları zəbt edə bilərdik. Heç kim bizim qabağımızı tuta bilməzdi. Və bu döyüşlər onu göstərir. Eləmədik bunu. Qoymadım mən. Halbuki bizim hərbçilərimiz artıq hazır idi buna. Qoymadım. Çünki siyasi iradə var. Və biz qanunlar çərçivəsində fəaliyyət göstəririk. Bizim başqa ölkələrin torpağında gözümüz yoxdur.
Ama öz torpağımızı hiç kime vermeyecek. Ve ne oldu Paşinyan? Derdin ki Dağlı Qarabağ dırnak arası respublikası bütün işgal edilmiş torpaqları o cümleden əhatə edir. Ve gel müdafiye ile bunları. Ne kaçırsan Moskvaya? Ne zengilirsen dünya liderlerinin beynini harap edirsen? Ve kim kaldı ki zengelemesin? Kim kaldı ki zehlesini tökmesin? Bir məsləhət verərdim ki, belki bir şamanlara zengelesin, onlar onu köməkləsin, ya da ki hansısa uzaq adada yaşayan bir qəbilə başçısına zengelesin, onun canını kurtarsın. Ya o anekdot necə deyirlər, personajına çevrilib. Açın, baxın, sosial şəbəkələrə baxın. Laha qoyurlar, ələ salırlar. Anekdotlar qoşurlar. Öz ölkəsini bu qədər rəzil edən bəlkə də dünya miqyasında ikinci adam olmuyor. Nəyə görə? Çünki gəlib başqasının torpağında oturub o torpaqdan çıxa bilmir. Ona görə mən Azərbaycan xalqına da üzümü tutub deyirəm, biz torpaqlarımızı geri alacağıq. Mən xatırlayıram, Dağlı Qarabağda qanunsuz oturan və oradan çıxarılacaq dəstə başçısı özünə dırnaq arası and içmə mərasimi keçirmişdir. Şuşa şəhərində. O vaxt Azərbaycan cəmiyyətində bu böyük rezonans yarattı. Yəni, çox böyük təsir elədi. Biz bunu təhqir kimi qəbul etdik. Biz hamımız, istisnasız. Və mənə də yadımdadır çağırışlar olmuşdur ki, biz buna imkan verməməliyik, biz oranı bombalamalıyıq, oranı dağıtmalıyıq. Əlbəttə ki, mən buna gedə bilməzdim. Çünki bizim müharibəmiz mülki vətəndaşlarla deyil. Ermənistandan fərqli olaraq biz mülki vətəndaşları atəşə tutmuruq. Ancaq biz bunu unutmamışıq. Unutmamışıq. İndi geçsin, baxsın, onun and içdiyi mərasimin keçirilən binaya baxsın. Nə gündədir o? Biz nə vaxt, nəyi edəcəyimizi yaxşı bilirik. Ona görə bugün də bizim uğurlu əməliyyatımız artıq böyük nəticələrə gətirib çıxardı. Və nəyi, necə, nə vaxt etmək lazımdır, bunu mən bilirəm. Azərbaycan xalqı mənə inanır və mən də bu inama arxalanaraq bütün lazımı tədbirləri görürəm, ölkəmizi inamla idarə edirəm, bütün sahələrdə, o cümlədən hərbi quruculuq sahəsində. Bir məsələyə də toxunmaq istəyirəm. Azərbaycan xalqı da bunu dəfələrlə eşidib vasitəçilərdən, demək olar ki, bəzi beynəlxalq təşkilatların rəhbərlərindən ki, bu münaqişənin hərbi həlli yoxdur. Mən isə demişdim ki, mən bu tezislə razı deyiləm və mən haqlı çıxdım, mən. 30 ilə yaxındakı danışıqlar aparılır, bir məsələ yerindən tərpəndi, bir santimetr torpaq bizə danışıqlar yolu ilə verildi, agressoru məcbur etdilərmi ki, bizim torpağından çıxsın, BMT Təhlükəsizlik Şurasının qətnamələrini yerinə yetirsin? Yox! Bəs necə həll olunur bu məsələ indi? Bu hərbi yol deyilmi? Məhz hərbi yolla bu məsələ həll olunur. Hərbi və ondan sonra siyasi. Bu əməliyyat olmasaydı, agressora biz lazımı, necə deyərlər, zərbələr endirməsəydik, onların dərsini verməsəydik, qaçardı mı indi bu Moskvaya danışıqlar aparmaq üçün? Oturacaqdı, özündən razı, deyəcəkdi ki, torpaqları vermirəm. Biz məcbur elədik onları. Biz onları elə günə saldıq ki, İndi gizlənməyə deşik axtarırlar, tapa bilmirlər. Oturublar sıçan kimi, ağzına su alıb susurlar. Bəs hanı sənin hikkən? Hanı sənin təkəbbürün? Hanı sənin qəhrəmanlığın dırnaq arası? Qarabağ Ermənistandır. Qarabağ Azərbaycandır. Bunu hamı bilməlidir. O cümlədən bugün Ermənistan başında oturanlar da bilməlidir.
Və mən onlara bir də deyirəm, əgər Moskva danışıqlarından sonra yenə də saxtakarlıq edəcəklərsə, özləri peşman olacaqlar. Biz torpaqlarımızı geri alacağıq. Sülh yoluyla ya da ki müharibə yoluyla. Bir mənalı. Biz istəyirik ki, sülh yoluyla bunu təşkil edək, sülh yoluyla bunu alaq, Ermənistana axırıncı şans veririk. Axırıncı şans. Heç kimə ümid bağlamasın. Heç kim onları kömək eləməyəcək. Bizim qabağımızda Ermənistan acizdir. Bizim qabağımızda Ermənistan diz çöküb. Bizim şəhidlərimizin ruhu qarşısında biz onlara diz çöktürmüşük. Şəhidlərimizin qanı yerdə qalmayıb. Mən dəfələrlə şəhid ailələrinin nümayəndələri ilə, şəhid valideynləri ilə görüşlərdə demişdim ki, biz onların qisasını alacağıq. O bizim şəhidlərimizin qanı yerdə qalmayacaq və qalmır. Biz qan istəmirik. Biz istəyirik torpaqlarımız verilsin bizə. Verilsin, uzatmasınlar məsələni. Status quo deyilən məsələ yoxdur. Qutardı, getdi. Status quo belə olmalıdır, elə olmalıdır. Mən dəyişdirdim status quo-nu. Dəyişdirdim. Bax orada, döyüş meydanında. Yoxdur status quo. Təmas xətti. Yoxdur təmas xətti. Yarmışıq onu. 30 il onlar qururdular bu təmas xətti. Özü də o bölgənin relyefi belədir ki, o təbii istehkamdır. Biz aşağıdan yuxarı gedirik. Öyə də orada beton istehkamlar qurulubdur. 30 il ərzində. Yarıb keçmişik. Azərbaycan əskərinin qabağında heç bir kim heç nə edə bilməz. Və biz bugün o təmas xəttini darmadağın etdik. Yoxdur təmas xətti. İndi yeni təmas xətti deyirlər olacaq. Olmayacaq. Olmayacaq. Biz torpaqlarımızı geri alacağıq. Hansı təmas xəttindən söhbət gedə bilər? Yoxdur bu. Biz dağıtmışıq. Biz eləmişik. İradə göstərmişik. Güc göstərmişik. Xalqımızın iradəsinə arxalanmışıq. Və bugün qələbə çalırıq. Tarixi qələbə çalırıq. Bu qələbə Azərbaycan xalqının əldə etdiyi qələbələr arasında ən parlaq qələbədir. Və gələcəkdə bu qələbələr davam edəcək. Biz torpaqlarımızı bərpa edəcəyik. Ərazi bütövlüyümüzü bərpa edəcəyik. Düşməni ondan sonra da qovacaq. Mən bilirəm ki, Azərbaycan xalqı mənim bu sözlərimi bəyənibdir. Qovacaq onları axıra qədər. Bayrağımız bütün işğal edilmiş torpaqlarda qaldırılacaq. Azərbaycan ərazi bütövlüyünü bərpa edəcək. Yaşasın Azərbaycan ordusu, Qarabağ Azərbaycandır.